19 günə 2 milyon avrodan çox pul xərcləyə bilərdinizmi? Yunanistanın Mikonos adasında bu ilin iyul ayında dincələn 12 gənc bunu bacarıb. Yunanistanın Sky TV televiziya kanalının iddiasına görə bu gənclər azərbaycanlılardır. Məlumata görə bu gənclər bu adada kirayədəkiləri villanın hər gününə 25 min avro, ümumilikdə 475 min avro pul ödəyiblər. Diqqət çəkən məqam isə bu gənclərin yanında gəzən və əlində bir çanta tutmuş cangüdər olub. Bildirilir ki, bu cangüdərin çantasında nəqd pul olub. İddiaya görə, ötən il həmin qrup eyni məkanda 3 milyon avro pul xərcləyib, lakin bu qrupda həmin zaman 28 nəfərin olduğu bildirilir. Reportajı hazırlayan Sky TV bildirir ki, bu gənclər Azərbaycanda neft-qazla məşğul olan ailələrin uşaqlarıdır. Lakin bu məlumatı təsdiqləmək mümkün olmayıb. Bu haqda daha ətraflı videonun altında yerləşdirilmiş keçidə daxil olaraq oxuya bilərsiniz. İslahatlara qarşı bugün iqtidarda olan bəziləri də çıxış edirlər. İslahatlara meyilli olan yeni təfəkkürə malik olan kadrları qaralayırlar, o cümlədən mətbuatda və mətbuat bir növ daxili mübarizə növünə çevrilir. Bu dözülməzdir. Bu sözləri Prezident İlham Əliyev çərşənbə günü keçirdiyi müşavirədə deyib. Həmin müşavirədə Prezident yeni təyin olunmuş Başnazir Əli Əsədova kadr islahatı aparmağı tapşırdığını da deyib. Bundan başqa, ölkə prezidenti bildirib ki, hər ilin sonunda büdcə müzakirələri aparlarkən şişirdilmiş rəqəmlər havadan alınmış rəqəmlər ortaya çıxır. Onlardan soruşanda ki, misal üçün bənd dikmək, kabel çəkmək, yol çəkmək üçün tələb olunan vəsaitləri göstərən rəqəmləri hardan alıblar? Havadan. Buna son qoyulmalıdır. Prezident bunları deyib. Bu həftə sosial mediada ən çox müzakirə olunan məsələlərdən biri də əhalinin siyahıya alınması oldu. Dövlət Statistika Komitəsi oktyabrın əvvəlində, yəni ilk 10 gün ərzində əhalinin siyahıya alınmasını həyata keçirdiyini bildirib. Lakin bir çox vətəndaş deyib ki, onları siyahıya almayıblar. Yəni siyahıya almaya həyata keçirilən işçilər onların evinə gəlməyiblər. Yerli media deyir ki, ümumilikdə siyahıya almaya 23 milyon manatdan çox pul ayrılıb. Dövlət Statistika Komitəsinin açıqlamasına görə, onlar bu məbləği bank vasitəsilə siyahıya almanı həyata keçirən şəxslərə ödəyiblər. Komitə siyahıya almadan kənarda qalan şəxslərə də müraciət edib və deyib ki, onlar qaynar xətt mərkəzinə zəhv vursunlar. Bəs siz necə siyahıya alıblarmı? Bizə şərhlərinizi yazın. Bir neçə media nümayəndəsi və ictimai fəallar həbsdə olan jurnalist Əfqan Muxtarlının azadlığa buraxılması üçün hökumətə müraciət edib. Onlar bildiriblər ki, əgər Əfqan Muxtarlı azadlığa buraxılarsa, bu ölkədəki mühitin sağlamlaşdırılmasına xidmət edəcək. Bir müddət öncə Əfqan Muxtarlının vəkili Nemət Kərimli jurnalistin sağlamlığından narahatlıq ifadə etmişdi. O bildirmişdi ki, jurnalist həbsxanada yoxlansa da, bu yoxlanışın nəticələri nə ona, nə də ki müvəkkilinə bildirilib. Lakin penitensiar xidmət bu iddiaları təkzib etmişdi. Cümə günü sosial mediada Əfqan Muxtarlının cəza çəkmə müəssisəsində məhkəməsinin baş tutduğu bildirildi və onun azadlığa buraxılacağı ilə bağlı şayələr yayıldı. Lakin Əfqan Muxtarlı öz vəkili Elçin Sadıqovla görüşdə bu iddiaların doğru olmadığını bildirib. Əfqan Muxtarlı 2017-ci ilin may ayında həbs olunub, 2018-ci ilin yanvar ayında isə onun barəsində 6 il müddətinə azadlıqdan məhrum etmə qərarı verilib. Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan Azərbaycanda rəsmi səfərdə olub. O, Bakıya Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasının Xarici İşlər Nazirlərinin 7-ci iclasında iştirak etmək üçün gəlib və burada Azərbaycan Prezidenti İlham Əliyevlə də görüşüb. İclasdakı çıxışı zamanı Cənab Ərdoğan deyib ki, biz indi bir millət, altı dövlətik. İndi isə Ermənistanın xəbərləri sizə Aleksey Manvilyan çatdıracaq. Bu həftə sabiq Ermənistan prezidenti Robert Koçaryanın işi üzrə növbəti məhkəmə prosesi təxirə salındı. Hazırda həbsdə olan Koçaryan məhkəməyə gələ bilməyib. O cərrahiyyə əməliyyatından sonra xəstəxanada yatır. Lakin görünür, onun konstitusiya quruluşunu devirmə ittihamının üstünə daha bir iş əlavə oluna bilər. Bu işlə Koçaryanın bilavasitə əlaqəsi olmasa da, hadisə onun prezidentliyi zamanı baş verib. Onun şam etdiyi kafedə onun mühafizəçiləri döyə-döyə adam öldürüblər. Hadisə 18 il əvvəl Yerevanın mərkəzində yerləşən Araqast Yelkən kafesində baş verib və bugün hadisənin şahidi olan Britaniya vətəndaşı Steven Newtonun səyləri ilə yenidən gündəmə gəlib. Cənab Newton Ermənistan informasiya vasitələrinə söyləyib ki, 2001-ci ildə 25-i sentyabrə keçən gecə özü də həyat yoldaşı ilə Robert Koçaryanın Charles Aznavurla şam etdiyi kafedə olub. Və Koçaryanı Privet Rob deyə salamlayan Gürcüstan vətəndaşı Pogos Pogosyanın kimin tərəfindən və necə öldürüldüyünü görüb.
74 yaşlı Britaniya vətəndaşı Koçaryanın mühafizəçiləri tərəfindən Fogos Pogosyanın tualetdə döyüb öldürüldüyünün şahidi olub. Newton o zaman gördüklərini Ermənistan hüquq mühafizə orqanlarına danışmaq istəyib, hətta sənədləşdiribmiş. Lakin ondan heç kəs ifadə almaq istəməyib və o Ermənistanı tərk etməyə məcbur olub. Koçaryanın mühafizəçilərindən biri Ağamal Harutyunyana isə 2002-ci ildə bir illik sınaq müddəti ilə cəmisi 2 il müddətinə şərti iş kəsilib. İndi isə cənab Newtonun sözlərinə görə vəziyyət dəyişib və o ədalət naminə həmin sənədləri yenidən Ermənistan istintaq orqanlarına təqdim edib. Bugünlər Ermənistan İstintaq Komitəsi 2001-ci il 25-ci sentyabr gecəsi Araqast kafesində öldürülmüş Pogos Pogosyanın işi ilə bağlı yenidən istintaq başladığını bildirib. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğana məktub yazıb. O məktubunda cənab Erdoğana, siz minlərlə insanın öldürülməsinə görə məsuliyyət daşımaq istəməzsiniz, mən isə Türkiyə iqtisadiyyatını məhv etməyə görə. Əgər bu işi düzgün və insanpərvər şəkildə həyata keçirsəniz, tarix sizə müsbət baxacaq. Yaxşı şeylər baş verməsə, sizi əbədi olaraq şeytan kimi görəcək. Dikbaş olmayın, axmaq olmayın. Sizə sonra zəng edəcəm. Məlumata görə Erdoğan bu məktubu zibil qutusuna atıb. Bir müddət öncə Türkiyə Suriyaya hərbi müdaxilə edib. Ölkə bildirir ki, bunu Suriya ilə olan sərhəddən Kürd döyüşlərini kənarlaşdırmaq və burada təhlükəsiz zona yaratmaq məqsədi ilə edib. ABŞ sizə bu hərbi müdaxilədə iştirak etməyəcəyini açıqlamışdı. Bu həftə sonu sosial mediada bir çoxları Şimali Koreya liderini ağ atlı oğlana bənzədib. Buna səbəb onun yayılmış fotoları olub. Dövlət mediasının yaydığı fotolarda Kim Jong-un ağ atın belində ölkənin ən hündür zirvəsində doğru qalxır. O ilk dəfə deyir ki, 2750 metr hündürlüyü olan zirvəyə qalxır. Bəzi tənqidçilər iddia edir ki, hansısa önəmli bəyanatlar verilməmişdən əvvəl o bu addımı atır. İddialara görə bu addım güclü rəhbər obrazının yaradılması üçündür. Kim Jong-un'un atasının doğulduğu yer kimi təsvir olunan bu dağa ölkədə xüsusi önəm verilir. Bu həftə sizinlə mən idim Günə Səfərova, hələlik!